Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi noyabrın 16-sında dövlət sərhədində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusu 7 şəhid verib. Qafqaz İnfo'nun məlumatına görə sosial şəbəkələrdə şəhidlərimizin fotoları yayılmağa başlayıb. Onlardan biri müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Əliyev Natiq Yusifoğludur. Əliyev əslən Gəncədəndir, hərbçimizin az yaşlı qızı bizə əmanət qalıb.